Sirri və müəmmanı yaradan nədir? Mənə qalsa, sirri və müəmmanı heç kəs yaratmır. Sirr və müəmma özü-özünü yaradır. Azərbaycan ədəbiyyat tarixində Cəfər Cabbarlı deyə bir sirr var. Onun həyatı da, ölümü də özü boyda bir müəmmadır. Bu müəmmaya toxunmaq üçün bugün bu verilişdə müzakirə açırıq. Qonaqlarımız Türkçülük bucağında teatrşünas, tənqidçi Aydın Talıbzadə, biologiya üzrə fəlsəfə doktoru Sevinç Hüseynovu. Aydın müəllim, Cəfər Cabbarlının sirri nədir? Azərbaycanda elə bir kimsə yoxdur ki, o Cabbarlı haqqında məqalə, əsər yazmamış olsun. Məmməd Əmin Rəsulzadədən başlamış İlkin Əfəndiyevə qədər, Məmməd Arifdən Anara qədər, İslam İbrahimova qədər, Rahib Hüseynova qədər. Bu insanlar hamısı Cabbarlı haqqında yazı yazıblar. Və bu yazıların arasında mən xüsusilə fərqləndirərdim Seyfəddin Dağlının Bahar oğlu əsərini. Və həmin əsərdə, həmin əsəri buraxıram və onun sonuncu epizodunu, fragmentini sizin üçün danışacağam. Cabbarlı ölüb, onun nəşini İsmailiyyə binasından götürəcəklər, içəri Hüseyin Cavid daxil olur. Daxil olur, stul təqdim edirlər ona, əyləşir, çəliyinə söykənir və birazdan pensinəsini qaldırır. Və gözündən iki damla yaş gəlir, o damla yaşları silir. Bu zaman Seyfəddin Dağlı bunu belə yazıb. Bu zaman bir nəfər yaxınlaşır Hüseyin Cavidə, deyir, Cavid əfəndi, ağlayırsan? Cavid cavab verir, sus, abdal hərif, mən Cəfər üçün ağlamıram, titan getdi. Bilirəm, bu əfsanədir. Seyfəddin Dağlının təfəkkürüdür. Və yaxud Cabbarlı haqqında mövcud olan mifologiyadır. Ancaq burada böyük bir həqiqət var. Çünki Cabbarlının fəaliyyəti titanik fəaliyyətdir. Əgər titanik fəaliyyətdirsə, bunun özündə bir sirr mövcuddur. Yəni, nə yazıbsa Cəfər Cabbarlı bu 34-35 il ərzində, bu doğrudan-doğruya ağla gəlməz dərəcədə böyük bir istedadın təzahürüdür. Yəni, bir ecazdır, yəni, doğrudan bir fantastikadır. Yəni, mənim yaşımda adam Azərbaycan ədəbiyyatının, teatrının fundamental əsərlərini yaradıb. Təkcə Azərbaycan teatrının yox, eyni zamanda Azərbaycan ədəbiyyatının. Yəni, onun yazdığı hekayələr, belə deyək də, Stefan Cveqin yazdığı hekayələr müstəvisində baxılır. Onun yazdığı şeirlər indiyəcən ölkəm oxunur. Aydın müəllim, bəs Cəfər Cabbarlıya bir məna da yükləmişik biz. Bu mənaların, indi danışdığımız söhbətlər. Seyfəddin Dağlı belə dedi, Hüseyin Cavid bunu dedi, mən belə deyirəm, Aydın Talıbzadə bunu deyir. Bəs bütün mənalardan arındırsaq Cəfər Cabbarlını, mənalardan xilas eləsək? Mən qayıdıram o sizin dediyiniz bir nöqtəyə, məqama, çox maraqlı məqamda Hüseyin Cavidin adını çəkdiniz. Mən nə üçün bunu vurguladım? 1934-cü ildə Qurultayda Yazıçılar Birliyində Cəfər Cabbarlı durur ayağa Hüseyin Cavidi tənqid edir. Bəli. Və bu tənqiddən az sonra dünyasını dəyişir və Cavid gəlir öz münasibətini bildirir. Bu çox maraqlı bir epizoddur. Ancaq biz o siz dediyiniz mənalardan xali eləsək Cəfər Cabbarlını, Cəfər Cabbarlı bizə təbii ki, Azərbaycan müstəvisində tamamilə başqa bir rakursdan görünəcək. Çünki mühit şəxsiyyəti təyin edir. Şəxsiyyət mühitə təsir göstərir. Bu çox mühüm bir şeydir. Yəni, Cəfər Cabbarlı istər Azərbaycan dünyasına, türkçülüyə, İslamçılığa, İslama və belə deyək də, Sovetlər Birliyinə müxtəlif rakurslardan yanaşan insan olub. Və onun içində, onun dünyasında, onun təfəkkürlündə doğrudan-doğruya İslam türkçülüklə, türkçülük bolşevizmlə qarışır. Və bu qarışıqlıq içində, belə deyək də, Cəfər Cabbarlının ana xətti görünmür.
Aydın müəllim, Cəfər Cabbarlının mühiti dediniz, həmin dövrün bir siyasi sifarişi də var idi. Adamlar bilmədən bu siyasi sifarişi yerinə yetirirdilər, Sevinç xanım. Deməli, Cəfər Cabbarlının qadın mövzusu... Qırmızı xətt kimi keçir. Ana xəttdir. Tamamilə, tamamilə. Hətta o, ilkin dövrlərdə bir şeir yazır. Bəli. Orada... Qızların kişilərə protestosu. Bəli. Çox... Bu, 16 yaşında yazır özünü. 16 yaşında. Bəli. Və o həmin dövrü çox tənqid eləyir. Bəli. Bu, Cəfər Cabbarlıya ötürülmüş bir mesaj idi, yoxsa? Cəfər Cabbarlı və qadın o qədər bir-biri ilə bağlı, yəni Cəfər Cabbarlının bütün əsərlərində qadın obrazları, özü güclü qadın obrazları var. Hətta onun mənfi qadın obrazı da güclüdür, məsələn Dilbər. O da çox güclü obrazdır, mənfi obrazdır, amma güclü obrazdır. Cəfər Cabbarlı qadınlara xüsusi, onun ana şeiri var. Məsələn, çox möhtəşəm şeirdir. Mən hələ Azərbaycan ədəbiyyatında Cəfər Cabbarlının yazdığı o ana şeiri qədər adamı, o necə deyərlər? Riqqətə gətirən. Riqqətə gətirən şeir... Oxumamışam, çünki orada... Mən oxumuşam, amma Cəfər Cabbarlı bir şair faktı deyil. Yox, demək istəyirəm ki, Cəfər Cabbarlı dramaturqdur, amma o cəmiyyətdə həmişə çağırış eləyən dramaturqdur. Təsəvvür eləyin ki, Cəfər Cabbarlının ilk əsərləri Vəfalı Səriyə və ya Göz Yaşları içərisində Gülüş, ondan sonra Solğun Çiçəklər. Orada fikir verin, həmin o dövrün qadınları, əzilmiş qadınları... Səriyə kimi idi? Səriyə... Real bir adam olub Səriyə. Bəli, Səriyə əslində onun qəhrəmanlarının... Yox, Səriyə ciddi bir adam olub. Səriyəni öldürüblər qardaşları. Bəli, qardaşları öldürüblər. Atası götürüb öz üzərinə. Bəli, bəli, bəli. Bakıda ciddi bir dalga olub bu. Feminizm dalğası, gerçək feminist onlar olub. Bəli, onlar olublar. Gerçək feminist onlar olublar. Azad qadın da bəlkə həmin o Səriyədir. Bəli, bəlkə də həmin o Səriyədir azad qadında. Məsələn, görürsünüz Sevil piyesində Gülüş. Deməli, həm də mənim dediyim siyasi sifarişdir, həm də? Bəli, həlbət ki, siyasi sifarişdir. Qadın azadlığı. Qadın azadlığı həmin dövrün siyasi sifarişi olub. Amma Cəfər Cabbarlı o qədər müasir olub ki, o öz əsərlərində Azərbaycan tarixini görün necə gözəl göstərir. Məsələn, deyək ki, Od gəlinində Azərbaycanın hansı dövrüdür və orada Solmaz obrazı. Qadın obrazı. Yəni, hətta Mirzə Bala Məhmədzadə deyirdi ki, o əsər əslində, bəyəksiz deyirsiniz, Cəfər Cabbarlıda bir sir var. Orada deyir ki, o əsərdə əgər ərəb sözünü götürüb yerinə rus sözü qoysaq, orada həmin o 20-ci ildəki rus işğalını görəcəksiniz ərəb işğalının əvəzində. Yəni, Cəfər Cabbarlı həmişə bir az sirlərlə... Qadın məsələsi ilə bağlı mən də bir söz deyim, bir ay sonrası. Qələmdaram, çay gətirir mənim üçün, bağ yeridir, qəndi çox işlətmədəm, istəyirsən, say gətirir mənim üçün. Yəni, burada da bir münasibət var. Öz sevdiyi qadına deyir ki, çay gətirir mənim üçün. Yəni, ona görə də Cəfər Cabbarlını bir mənalı qiymətləndirmək heç də düzgün deyil. Yəni, Sevil və Dilbər, o Sevili gətirəndə, Əgər Dilbərə qarşı çıxırsa, Sevili gətirib Dilbər eləmək istəyir. Axı, Dilbər feminizmin təmsilçisi deyil, azad bir qadındır, azad sevgilər dünyasının qadınıdır. O Sevili də gətirib azad sevgilər dünyasının qadını eləmək istəyirdi. Bax, vaxtı ilə Mustafa Quliyev Sevili tənqid eləyəndə məsbulları nəzərdə tuturdu. Yəni, Cəfər Cabbarlının istər Aydınında, istər Oktayında bir mənalı heç nə yoxdur. İkili mənalar var, çox mənalılıq var. Amma orada bir məsələ də var ki, Cəfər Cabbarlı göstərir ki, deyir, çadranı atmaq hələ tam azadlıq deyil. Əgər çadrasız gəzmək azadlıq və inkişaf olsaydı, onda Afrikada yaşayan, çılpaq gəzən qəbilələr ən azad, ən tərəqqi etmiş qəbilələr olardı. Qadın iqtisadi azad olmalıydı. Dilbər çadrasız idi, amma iqtisadi azad deyildi. O kişilərin əlində oyuncaq idi da. Kişilərdən, maddi cəhətdən asılı idi. Sevil isə həm çadrasını atdı,
həm də iqtisadi azad olmuşdu. Ona görə o Balaşa müraciətdə qəhqəhələrlə, eyhamlarla cəsarət eləyib danışa bilirdi. Yəni ona söz də atırdı. Çünki azad idi. Artıq o oxuyub təhsil alıb gəlmişdi. İqtisadi cəhətdən azad idi. Və Seyir xanım, deməli bir söhbət var. Güya Azərbaycan qadınına çox ciddi pafoslu və mənim zəndi izəhləm gedir. Bax, bu mənanda yükləyiblər ya Cəfər Cabbarlıya. Güya azad qadın heç gəli, qadına azadlıq verib. Cəfər Cabbarlı qadına azadlıq verib. Heç kəs Azərbaycan qadınına azadlığı verməyib. Onlar özləri qazanıb. Azərbaycan qadını özü qazanıb. Özü qazanıb, özü qazanıb. Azərbaycan qadınına ən ciddi azadlığı Rəsulzadə verir. Bəli, səs vermək hüququ. Bəli, bəli. Və salam. Yəni həmin o dövrdə yerdə qalan öz qanı ilə qazanıb Azərbaycan qadını. Bəli, bəli. Əslində Cəfər Cabbarlı elə 18-20-ci illərdəki Azərbaycan Xalq Cümhuriyyəti dövrünün öncülərindən biri olub. Yəni o fəal iştirak eləyib, parlamentin katibi olub. Ondan başqa Müsavat Partiyasında gənclər təşkilatının sədri olub. Yəni siyasətdə həbsə qədər gedib. Həbsə qədər, 2 dəfə həbs olunub o. Və axırıncı dəfə də onu nətər qorxutmuşdularsa, ürəyi dayanıb. O bilirdi ki, onun da axırı mütləq sürgün olacaq. O görürdü. 23-cü ildə həbs olunub. 23-cü ildə 2 dəfə həbs olunub. Aydın müəllim, Cəfər Cabbarlının siyasi fəaliyyəti də var idi. Həbsə qədər gedib çıxdı. Bəli. Amma sizləri niyə görə gizlədirdi Cəfər Cabbarlının həbsdə olmağını? Biz bunu müstəqillik dövründə bildik. Bəli, bəli. Asif müəllim ilə açıqladı bunu ki, məktubları həbsxanadan imiş. Bəli, bəli, bəli. Məktubları həbsxanadan imiş. Niyə gizlədi? Onun ev muzeyində hətta o məktublar var. Yəni o Sona xanıma yazdığı, ev muzeyində Sona xanıma həbsdən yazdığı məktublar saxlanılır. Amma onu gizlədirdilər. Çünki Cəfər Cabbarlı Sovet dramaturgiya, Azərbaycan Sovet dramaturgiyasının banisi kimi təqdim olunurdu. Bildiniz, həmin dövrdə o cür təqdim olunurdu. Ona görə onun o siyasi fəaliyyəti, xüsusilə müsavatda olması, xüsusilə xalq cümhuriyyəti, məsələn, Cəfər Cabbarlı Nuru Paşanı Sovet adamı düzəldirdi. Bəli, onlar Sovet adamı düzəldirdilər. Cəfər Cabbarlı Müsavat Partiyasının üzvü idi. Bəli. Onun parlamentin işində aktiv iştirak edirdi. Katibi olub parlamentdə. Onun evində qonaq olub. Trablis müharibəsi əsərinə baxandan sonra Cəfər Cabbarlının oğlu nitqini, elə belə də yazılır, oğlu nitqini dinləyəndən sonra Cəfər Cabbarlı ilə gedir evlərinə. Cəfər Cabbarlı gedir. Bəli. Gedir, onun ev şəraitini, vəziyyətini gördükdən sonra çarpayı bağışlayıram. Ona bir saat, bir çarpayı, bir də asılqan bağışlayır. Təsəvvür edirsiniz. Yəni, yəqin ki, Nuru Paşa da ağıllı, zəkalı və eyni zamanda varlı bir kimsə idi. Və o, Cəfər Cabbarlının nə vəziyyətdə yaşadığını görüb, heç kəs, heç kəsə dünyada mənim ağlıma gələn yoxdur ki, kimsə kimi çarpayı bağışlasın, elədirmi? Hətta orada Üsküdara gedən yol mahnısını oxuyurlar, ikisi bir yerdə çox oxuyurlar. Çox qəribədir. Bayaq dediniz, sir, müəmma, mən yenə də bunun üzərində davranmaq istəyirəm. Qorki 34-cü ildə Cəfər Cabbarlıya qramofon bağışlayır, qramofon hədiyyə edir. Yəni, Nuru Paşa və Qorki. Görürsünüz, bir uçurum, bir iki müxtəlif dünya. Mən bayaqki söhbətin üzərinə qayıtmaq istəyirəm. Orada deyildi, o söhbətin üstündən belə biraz yüngülcə keçildi qadın azadlığı məsələsinə. Cəfər Cabbarlının qadınları sonsuz dərəcə güclüdürlər. Birinci güc. Mübarizdirlər. Aydın zəif personajdır. Aydın, əslində Aydın janr etibarilə bir əsər kimi melodramadır. Melodrama isə, belə deyək də, emosional püskürmələrə hesablanmış bir janrdır. Və burada yeganə olaraq güclü xarakterlərdən biri Gültəkindir. Nə üçün güclüdür? Hər şeyini atır, Aydını seçir. Aydını seçir. Və necə seçir? Sona qədər Aydını dəstəkləyir. Aydın sadəcə olaraq gücsüz qəhrəmandır. Aydın ona görə melodrama qəhrəmanıdır ki, güçsüzdür, mübarizə apara bilmir. Görür ki, çox maraqlı bir yozum vermişdi, Allah rəhmət eləsin, Həsən Əbluçla Nəsir Sadıqzadə bir tamaşa hazırlamışdılar, Aydın tamaşasını hazırlamışdılar
Və o tamaşada Aydın içəri girir, görür ki, Gültəkinlə Dövlət bəy öpüşürlər. O səhnəni görəndə Aydının ürəyi yıxılır, gedir yerə. Mənə sual vermişlər, niyə Aydının ürəyi yıxıldı? Getdi. Cavab verdim ki, sadəcə olaraq mübarizə eləyə bilmir. O gedib Dövlət bəyinlə tutuşa bilmir. Və bilir ki, bunu etməyə iqtidarında deyil. Amma hərçət ki, Napoleon olmaq iddiası ilə səhnəyə atılır. Və qəribədir, deyir ki, Aydın deyir. Aydın deyir, mən küçə ilə gedəndə istəyirəm barmağını cəmaat mənə tuşlasın və desin ki, mən ki, Aydın deyir, əslində bizim hər birimiz küçə ilə gedəndə biz çəkinirik ki, barmağını tuşlarlar, biz çəkinərik bundan. Yəni, burada da artıq bir nərgizlik əlaməti var. Hocam, bu... Muqtay Eloğlu absurddur yoxsa yox? Çox güclü piyesdir. Mənə çox absurd görünür o. Yəni... Təkin teatrıdır elə bir. Məhz mən sizin razıyam. Nə üçün? Nə üçün razıyam? Mən ona görə... Birinci, absurd teatrı anlamında bu... belə deyək də, bu əsər işləmir. Absurd başqa şeydir. Yox, yəni Moemin Beckett'in dediyi absurdu demirəm. Və ay sağ ol. Bu tamamilə söhbət personajın özünün absurdluğundan gedir. Bəli. Niyə absurdluğundan gedir? Deyir, Məkkəm Mədinəm qədər sevdiyim səhnə, Tanrım qədər sevdiyim səhnə. Əgər Tanrını, Məkkəni sevirsənsə, teatr yasaqdır. Teatr küfürdür. Əgər teatrı sevirsənsə, Məkkəni Mədinəni sevilməz. Yəni aydındır. Və burada biz yenə də yəni, Məkkə Mədinə burada qiblə. Bəli də. Qiblədir. Bəli, bəli. İşarədir. Bəli. Qiblə yəni həqiqətə işarədir. Hə, ona gedən yoldur. Və eyni zamanda Cəhər Cabanlının şəxsiyyətində bir parçalanma var əslində. Bir ikiləşmə var. Biz bilmir, bunu Qız Qalasında da görürük. Bilmir ki, nəyi seçsin. Nə üçün? Bu təhsilə başlayanda Molla yanında təhsilə başlayıb. Və yenə də Cəfər Cabanlının müəmmalarından biri 1905-ci ildən, əgər belə götürsək, 1927-ci ilə qədər bu təhsil alır. Fenomenal bir şeydir. Və bu təhsilləri ala roman yazır, şeir yazır, mahnı bəstələyir, piyes yazır və ilaxır və ilaxır. Yəni, Asif Rüstəmlidən sonra və Asif Rüstəmli ilə paralel olaraq bir də yenidən Cəfər Cabanlının tədqiq eləmək lazım. Daha dəqiq həqiqirləmək lazım. Cəfər Cabarlı bizə başqa tərəfdən də belə günü bugün müasirimiz kimi lazımdır. 1905-ci ildə Erməni-Azərbaycan davasında az sayılı əsərlərdəndir. Atan kazaklardır. Bəli, yəni bəli. O hadisələri 3-5 nəfər yazıb. Bir bizdə qanlı sənələr var. Bir də Cəfər Cabarlı var. 1905-ci il. Bir də kimsə də var orada. Mir Mövsüm Nəvvabın. Belə açıq şəkildə həmin hadisələrə müraciətən danışan insanlardan biri Cəfər Cabarlıdır. Ona görə deyirəm ki, bu gün də bizə lazımdır. Yəni, bilirsiniz, mən sizə bir söz deyim. Cəfər Cabarlı ədalətsizliyə qarşı hayqıran bir insan olub. Sosial ədalətsizliyə qarşı çox çevik, cəld reaksiya verib, istər qadına qarşı, istər zülm altında olan insanlara qarşı. Cəfər Cabarlıda bu, belə deyək ki, yaradıcı başlanğıca xas olan temperament var. O, belə deyək də, istər hətta od gəlinində. Yoxdur Allah, mən Allah. Elxan deyir. Bu, biləgənli, deməli, Cəfər Cabarlının yazdığı əsərlərin şedevri od gəlindir. Və yenə də mən qayıdıram, ikili münasibətdə Cəfər Cabarlıda bir solmaz gəlir, solmazı atacaqlar oda, odlara. Qurbandır. Əbu Beyt, Ərəb xilafətinin nümayəndəsi, solmazı görür, deyir, Fətəbərəkəllahu əhsənül xaliqeyn, əhsən səni xalq eləyənə. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, hətta İslamın özü belə gözəlliyə qarşı bir yanə qala bilmir. Yəni, görürsünüz, od gəlini çox gedişli əsərdir. Bir tərəfdən deyir, yoxdur Allah, mənəm Allah. O yandan da afşı deyir, görürsən, doğrudan mı Allah var mı? Sual işarəsi. Piyes belə qutarır.
Yəni, həqiqətən Cəfər Cabbarlı böyük şəxsiyyətdir. Amma mən elə fikirləşirəm ki, Cəfər Cabbarlı'nın müəyyən əsərləri var ki, o əsərlər artıq tamamilə əgər yenidən səhnəyə gətirilərsə, yeni təfsirdə, yeni yozumda, yeni texnologiyalar və düşüncə metodologiyalarında göstərməlidir. Hətta təhlil eləyərkən Cəfər Cabbarlını. Sevinç xanım, siz Cəfər Cabbarlının qadınlarına baxıb düzlənmisinizmi? Bəli. Mən sizə bir sözüm... Sizin həyatınızda necə iştirak eləyim? Mən sizə deyim, mən 20 ildən çoxdur ki, qadın hüquqları ilə həm də məşğulam. Biz Cəfər Cabbarlının qadın obrazları ilə tərbiyə olunmuşuq. Yəni, bax, Sibil, Almaz, Firuzə, yəni o obrazlarla biz tərbiyə olunmuşuq. Biz gənc yaşlarımızda, məsələn, mən o Seyfəddin Dağlının Bahar oğlu əsərini, əzbər povestini əzbərdən bilir. Bəlkə 20 dəfə oxumuşdum onu. Axırda mənim əlimdən güclə alırlar ki, bəsdir bu əsəri oxudu. Biz onlarla, yəni o nəsil, baxmayaraq ki, biz sovet dövründə yaşamışıq, baxmayaraq ki, tamam ideologiya dəyişik olub. Bizim gözümüz sonradan açıldı da, 92-ci ildən sonra açıldı. Amma biz o əsərlərlə, o mübarizliklə, o ideologiya ilə, yəni Cəfər Cabbarlının qadın obrazları bizim həyatımızda izini qoya-qoya gəlir, belə gətirib bizi də mübariz, qadın hüquqları uğrunda mübarizəyə gətirib çıxardım. Çünki Avropada, üzr istəyirəm bir söz deyim, Avropada o vaxt sufrajistkalar bir hərəkatı olur. Cəfər Cabbarlının qadın obrazları, demək olar ki, əksənən o sufrajistkalar ideologiyasındadır. Xüsusilə, məsələn, gülüş. O sufrajistka çox sərt adam, sərt qadınlar olurlar. O tutur Sevilin qolundan, atır onu bayra, deyir ki, get küçüyə mübarizə apar. Sən burada Dilbərlə baş çıxarta bilməyəcəksən. Sufrajistkalar da eynən o cür hərəkət edir. Cəfər Cabbarlı bu müstəvidə təkdir. Təkdir. Bax, o Azərbaycan ədəbiyyatında təkdir. Təkdir. O, bu Azərbaycan ədəbiyyatında bu müstəvidə təkdir. Cəfər Cabbarlının qadın obrazlarında cəmiyyətə nifrətin səbəbi nədir? Çünki qadın obrazları cəmiyyətin eybəcərliyini, cəmiyyətdə olan, bax, bayaqları ikili standartlardan... Əslində, bax, təsəvvür edin ki, Cəfər Cabbarlı o vaxtdan qadın hüquqları çağırışlarını eləyir. Sufrajistkalar 19-cu əsrin yarısından sonra eləyir. Biz də indi mübarizə aparırıq. Bilirsiniz, yəni, belə hər bir cəmiyyətin mahiyyətcə dəyişməyib. Yəni. Bilirsiniz... Cəfər Cabbarlının obrazları aktualdır. Amma yenə də qadınlara o, necə deyim, yol göstərir ki, qadının hüququnu ancaq qadın özü müdafiə eləyəcək. Məhəmməd Əmin Rəsulzadənin də bir sözü var, deyir ki, cəmiyyətin inkişafında iki qanad var. Biri qadındır, biri kişidir. O qanadlardan biri sınsa, o cəmiyyət inkişaf eləyə bilməyəcək. Bax, Cəfər Cabbarlı bu inkişafın tərəfində idi ki, yəni nə qədər güclü qadın inkişaf olacaqsa, cəmiyyət o cür də inkişaf eləyəcək. Bilirsiniz. Amma onun obrazları, məsələn, Cəlil Məmmədquluzadənin qadın obrazları deyil. Cəlil Məmmədquluzadənin baxın da, qadın obrazları hamısı əzilmiş qadınlardır. Mütidir. Müti qadınlardır, quldular. Mirzə Cəlil özü onları müti eləyir. Bəli, bəli. Həmidə xanımın vasitəsi nədir Mirzə Cəlil? Ay, sağ ol. Mən onu həmişə demişəm və ona görə də kötək yemişəm. Bütün əsər, Mirzə Cəlilin arxasında Həmidə xanım kimi çox güclü bir qadın durmuşdu. Amma o, Mirzə Cəlildə nahtamamlıq kompleksi yaradırdı. Bilirsiniz. Məsələ burasında Cəfər Cabbarlı dünyasında bir qadın var və o qadın hüquqları uğrunda Cəfər Cabbarlı mübarizə aparır. Amma onun bir Sona xanımı var. Bunu unutmayaq. Sona xanıma o hər zaman məktub yazır. Onun məktubları var Sona xanıma ki, mən bu işi gördüm. Bəli. Mən bu işi gördüm, mən bu işi gördüm. Hesabat yəni, xarakteri. Yəni, söhbət təkcə qadın ailəsində ən böyük azaddır. Qadın öz azadlığını ailəsində tapır. Onun xoşbəxtliyi ailədədir. Qadın o zaman öz ailəliyinə çatır ki, o ailəsində həyat yoldaşının sirdaşı olur. Bax, Sona xanım əgər olmasaydı, bəlkə də Cəfər Cabbarlı olmazdı. Bu cür olmazdı. Çünki Sona xanım ona teatrda işləməyə, ona ədəbiyyatda, daima ədəbiyyatla məşğul olmağa imkan yaratmış bir qadındır. Cəfər Cabbarlının bəxti həm də müəllimləri tərəfdən gətirib.
Bəli. Yəni Süleyman Sani Axundov, Abdullah Şaiq, Abdullah Şaiqi görürük. Öz onlar türkçü olublar. Güclü türkçü Abdullah Şaiqin özü çox böyük türkçü olub. Sonradan bu Sovet quruluşunda onlar əslində Cəfər Cəbalı özü də bəzi piyeslərində o özünün türkçülüyünü, millətçiliyini gizlətmək üçün bəzi o piyeslərində sosializm realizmini daha çox abardıb ki, yəni güdaza getməsin, belə deyək. O Sovet rejiminin güdazına getməsin. Amma görün necə böyük onun hocaları olub. Necə onun türkçü dostları olub. Məsələn Mirzə Bala Məmmədzadə olub onun dostları. O çox möhkəm dostluq eləyib onunla. Məmməd Əmin Rəsulzadənin çox yaxın təmasda olub. O məsələn Ziya Göğəl haqqında, yəni Əlibəy Hüseynzadədən, o birilərindən sonra Cəfər Cabarlı onun xətti ilə gedib. Yəni türkçülük xətti ilə gedib. Həm də o çox böyük türkçü olub. Trablis müharibəsi. Bəli, Trablis müharibəsi. Ədirnə fəthi. Ədirnə fəthi. Sonra Bakı müharibəsi. Bəli, bəli, bəli. Bakı müharibəsi itirilmiş əsərdir. Bəli. Məhz erməni daşnaqlarının Azərbaycanda törətdikləri o vəhşiliklər haqqında yazılmış bir əsərdir. Türklərin Azərbaycana gəlməsi ilə bağlı olan bir əsər olub bu əsər. Amma bu əsər əlimizdə yoxdur. Və hətta, və bilirsiniz, mən yenə təkrar edirəm, Cəfər Cabarlının ədəbi irsində itirilmiş çoxlu əsərlər var. Məsəl üçün, onun əsəri olub Yaylağa gedir. Bu əsəri tapmışlar, təzə tapmışlar və Vaqif İbrahimoğlu çox gözəl şəkildə səhnələmişdi bunu. Yəni, bunlar da araşdırmalıdırlar ki, və hətta mən elə düşünürəm ki, Cəfər Cabarlının yaşı bir az 1899-cu il deyil. Mən elə düşünürəm, bu bir versiyadır. Çünki mən fikirləşdim ki, ola bilsin ki, Xızıda o zaman kim bunu belə dəqiq şəkildə yazdı ki, 1899-cu ildə anında olub. Mən elə gəlir ki, bir qədər yaxşı böyük olub bunun. Yaxşı böyük olub. Və çünki təfəkkür tərzinə görə 12 yaşında oğlan, 12-13 yaşında uşaq piyes yazmaq. Haradan piyes yazmaq? 16 yaşında yazır. Nə bilir piyes nədir? Yox, o bilirsiniz. Bir versiya var ki, 1912-ci ildə yazılıb. Başqa bir versiya 15-ci ildə. 15-ci ildə yazılıb. Əslində, hətta Kazım bəy romanının 12-ci ildə yazıldığı da söylənilir bu. Siz deyirsiniz ki, nəsə yükləyirik də, mənalar yüklənilir. Amma bu eyni zamanda biz mənalar yükləyə-yükləyə, biz mifologiya yaradırıq. Şəxsiyyət tarixdə daha çox yox, mifologiyada daha çox yaşayır. Əgər bir şəxsiyyətin mifi yoxdursa, o tarixdə də yaşamış. Onu artıq. Mif həmin o sehirdir. Cəfər Cabbarlı özü öz sehrini yaradır. Bəli. Görün, onun ölümü də bir sehirdir. Bəli. Çünki onun beynini, belə versiya var ki, onun beynini aparıb Moskvaya saxlayırlar. Yox, bilirsiniz necə olub? Mən indi bir biolog kimi bunu deyim sizə, fiziolog kimi. 2 kilo, bax, Sevinç xanım, deyil, maraqlı. 2 kilodan biraz çox. 2 kilo yarım. Bir beynin özəlliyi nədir? Biolog kimi. Əslində beynin çəkisinin dahiliyə belə də çox dəlalət böyük dəlalət yoxdur. Çünki məsələn Einsteinin beyni ən balaca beyinlərdən olub. Albert Einsteinin beyni. Bəli. Cəfər Cabarlı o vaxt deməli buna patanatomlar yarırlar. Çünki orada sənəd verilməli idi ki, o nədən rəhmətə gedib. Və orada təbii ki görürlər ki, beynin çəkisi normadan, yəni o beyində hələ Azərbaycanda adam yoxdur. Yəni beyni çox böyük olub onun. Və həmin Moskvaya, çünki onun ölümü ilə Moskva da çox maraqlanırdı. Moskvada Seçinov adına Tibb Universitetində anatomiya kafedrasında Cəfər Cabarlının beyni saxlanılır. Yəni formalinin içərisində ən böyük beyni. Turgenevin də beyni saxlanılır. Turgenevin də beyni 2 kilodan çox olub. Amma yenə də deyirəm, beynin çox hər halda bu da bir taleyidir. Taleyidir. Yəni onun beyni... Deyirlər ki, Cəfər Cabarlı intihar eləyib. Yox, əslində... Elə bir sözü var. Var. Elə bir mən bir Cəfər Bağırovla görüşəcəkmiş. Bəli. Yox, görüşüb. O, bir Cəfər Bağırovun görüşünə gedib və gəlib, gecə o, deməli, ürəyi dayanıb. O, amma intihar da ola bilər. Deyirlər ki, bəli, hətta deyirlər ki, ona görə o... Orada çay veriblər, onun içərisində zəhər dolu. Ola bilər, o da belə ola bilər. O versiya da var. Bəli, amma mən Cəfər Cabbarlıya heç bir məna yükləmək istəmirəm. Cəfər Cabbarlı olduğu kimi, real izimiz hara aparır bizi? Cəfər Cabbarlının hansı qəhrəmanı bugün bizə gərəkdir? Biz onun hansı qəhrəmanını
bugün daşqalaq eləyirik. Bilmirəm. Biz burada Cəfər Cabbarlı kimdir sualı ətrafında cavablar verdik. Amma cavablar həqiqi deyil, həqiqi olan suallardır. Çünki cavablar dəyişir, suallar yox. Cəfər Cabbarlı Azərbaycan ədəbiyyatının taleyidir. Öz müəmması ilə, öz sirri ilə. Gəlin, Cəfər Cabbarlının qəhrəmanlarına təzədən baxaq. Azad qadın heykəlinə, evimizdəki qadına və taleyimizə. Özünüzə yaxşı baxın, elə bizə də.